Salam. Bu gün bizim ən qədim, ən gözəl milli bayramlarımızdan biri olan no Novruz bayramımızdır. Novruz bayramı bayramında analarımız, nənələrimiz həmişə qohumluqlarını başına yığıb növrün şirniyatlar, şəkərburalar, paxlavalar, qovğallar bişirirlər. Xonçalar bəzənli, yumurta boyanır, səmənə qoyulur. Uşaqları gəçib papaq atırlar. Gəlirlər, qızlar qulaq falına çıxırlar. Bu da bizim ən ə, gözəl və ən qədim adət-ənələrimizdən biridir. Bizim xalq çox qədim xalqdır. Mən neçə illərdir ki, bu adət-ənələrini unutmunlar. Hamza məlumdur ki 30 ildir ki doğma torpaqlarımız mənfur ermənilərin işğalı altında idi lakin ötən ilin sentyabr ayının 27-sində başlayan vətən müharibəsində qəhrəman ordumuz zəfər qaldı və bütün torpaqları Ə, qanları canlara bahasına işğaldan ansad etdilər. Alıb bütün şəhidlərimizə qənaqə rəhmət eləsin. Ə, onların sayəsində bu il şüşamızda Novruz tonqalını qalandı. Və mən fəxr edirəm ki, ə, mən qalıb ölkənin qalıb evladıyəm. Mən baş direktorumuz Fəridə xanım olmaqla, Şəfəq xanım, Lalə xanım bütün ə, bizim üzərimizdə əziyyətə olan müəllimləri bu əziz baramla Iı, təbrik edirəm. Sizə Allahdan can sağlığı arzulayıram.